Mərakeşə gələndə planlarımızın bir gözlənilməz hadisə ilə necə alt-üst olacağını nə mən, nə də çəkiliş qrupumuzun üzvləri ehtimal eləyə bilməzdik. Bakıdan 6600 km uzaqlıqda, kimin üçünsə Afrikanın, kimin üçünsə Avropanın giriş qapısı sayılan Mərakeşdəyik. Macera başlasın. Eh, Rüstəm, indi başda mən olmaqla bir çoxları sənə əsəd aparır. Söz yox, bəxtəvərsən. Çünki ərəb ölkələri arasında qeyri-adi təbiəti və adətləri ilə fərqlənən bir dövlətdəsən. 638-ci ildə bura gələn ərəblər bu ölkəni Əl-Məmləkə, Əl-Məqribiyə, yəni Qərb Məmləkəti adlandırıblar. Tərcümədə eyni məna daşıyan Mərakeş, coğrafi baxımdan da Afrika materikinin ən uc, şimal-qərb hissəsində yerləşir. Sənin axırda mənə gözün dəyəcək. Hamını hər yeri tərifləmək xasiyyəti hardan yaranıb başa düşə bilmirəm. Xoşlayırsan da dəqiqləşdirməmiş tərifi yağdırmağı. Hələ bir gözdə baxaq görək Avropa ilə qonşu olan, adında qərb sözü olan Mərakeş ümumiyyətlə qərb mədəniyyətinə yaxındır yoxsa uzaq? Yaxşı, sus deyirsən susun. Amma əmin ola bilərsən ki, mənsiz sənin işlərin çətin olacaq. Belə səfərlərdə gərək turistin üçüncü gözü də olsun. Bax, mən sənin üçün üçüncü göz ola bilərəm. Yaxşı, üçüncü gözüm, virtual bələdçim, qoruyucu mələyim. Necə istəyirsən, sənə məhz elə ad qoyum. Əziz tamaşaçılar, siz də bilin və agah olun ki, bu zərif səsli həmkarım bütün ölkələrdə məni qara-baqara izləyəcək. Oxuduğu kitablara və internetə güvənir. Mən isə gözümlə gördüyümə. Nəsə öyrəyimə damıb ki, bizim tez-tez sözümüz çəp gələcək. Dalaşacağıq, amma sonda mütləq barışacağıq. Hadisələri qabaqlamayaq. Beləliklə, bir səfərimizi Mərakeş Krallığının paytaxtı Rabatdan yox, turistlər tərəfindən ən çox ziyarət olunan, qırmızı şəhər kimi də tanınan, ölkə ilə eyni adda olan Mərakeş şəhərindən başlayırıq. Sənin etirazın yoxdur ki? Yox, nə etiraz? Mən ora haqqında çox oxumuşam. Mərakeş şəhərinin mərkəzi meydanı var. Bütün dünyaya məşhurdur. Bəlkə səfərə birinci ilə oradan başlayasan? Yaxşı, bir dəqiqə səbirli ol. Gedəcəyik ora. Amma əvvəlcə mən o dərixanaya getməliyəm, dəri düzəldilən yerə. Onu soruşum görə necə getmək lazımdır. Ondan sonra danışacağım sənə bu barədə. Yaxşı? Lap yaxşı. Dəri emalı Mərakeşdə əsrlərlə qorunub saxlanılan bir sənətdir. Dərinin təmizlənməsi dabaqxanada baş tutur və bu zaman daş quyu və vannalardan istifadə olunur. Qeyri-adi görüntü axtaranlar üçün əsl turistik yerdir. İnternetə axtarış versək, hətta dabaqxanaların bu ölkənin simvollarından biri hesab edildiyini görmək olar. Sənə demişəm axı, internetə çox inanma. Hər halda mənim üçün də maraqlıdır. Müasir dəri emal üsulları olula buralarda niyə hələ də köhnə üsullardan istifadə edirlər axı? Gedib görəcəyik. Hələlik isə küçə və küçə gəzib dabaqxanaya gedən yolu axtarıram. Yol demişkən, şəhərdə turist üçün vacib olan məhz nəqliyyatdır. Görək, hansı nəqliyyat növü mənim kimi turistin cibinə uyğundur? How much? 300 dirham. 300 dirham? New Marrakesh, old city, medium. 30 euro? 30 euro. Oh. 30 euro for one friend, hour. No, 30 euro is expensive. 1 hour half. 1 hour? 1 hour, one you hour. Can, you show me all yes, big, good sides. Big round for Marrakesh. But maybe I tired, no? Yes, it's good, 1 premium. No, 30 euro is very expensive. 5 euro for Litanur, 5 euro. Tamam. 5. Thank you. Yes, 5 euro. Sao. No 20 euro, no 25. 5 euro. Yes. Okay. Axırda 5 euro idi, amma bir dövrə, bir iki dənə yerə. Vergi ödəmir, heç bir şey eləmir, hətta çək də vermir. Əşi, atdan bir şey çıxmadı. Motosikl götürəcəm. Aaa, əşi, bunu da bayaqdan dənə. 250 lir həm yaxşıdır, 25 euro ödəyir. Deməli, atda 25 avro, motosikl da 25 avro. Mərakeşdə motosikl icarəyə götürmək lazım olsa, mənim dostlarımı adlarını da bilmirəm. What's your name? You're welcome Anas. In Marrakesh. Anas. What's your name? Muhammad. Anas və Muhammədə müraciət eləsinlər. Welcome. It's Muslim. You Muslim? Yes. Merhaba. Merhaba. Bek. Pam pam. Demek. Cemal Dibuy. Söyüş söyledi bu yer mi? Ne bunu? Cemal. Şakdam, şakdam, şakdam. Like this? Small money for coffee for me. Money? Yeah, for coffee. Çək, min pul verəcəm. 5 euro. Ne? 5 euro nədir? It's good to you for you, no problem for me. It's not Muslim. Deyən görəm, deyən pul verəm. Pul verməsəm, əl eləməyəcəm. Thank you. Nə qədər qəpim var, hamısını verəcəm sənə, tələb. Bye, bye. Salamu aleykum.
Getdi yaş. Bye bye. Rüstəm, dilənçi çoxdur orada. Axı turistik şəhərdir. Məntiqlə dilənçi az olmalıdır. Evin tikilsin. Dilənçi turistin sayına baxır ki. Ürəyi istəyir, çıxır küçəyə də. Özü də burada dilənçilərin radarına düşdün. Yapışacaqlar sənə maqnet kimi. Bax bu kürəni qocaqlayan kişi kimi. Əksəriyyətlə güya yol göstərir, məsləhət verir. Sağ ol deməyə fürsət tapmamış yapışır boğazımdan ki, bəs pulumu kim verəcək? Buranın gül satanı da belədir, su satanı da. Bunu neyim mən, kimə verim? Kimə? Bu maqib. Halal olsun bizim Rüstəmə. Əsil centilmen sayağı hərəkət etdin. Sağ ol, sağ ol, amma məcbur idim. O gülü daşımağa nə çantamda yer var, nə də ki həvəsim. Mərakeşin istisi də adamı lap dilxor edir. İstər-istəməz içməli su axtarırsan. Doğru sözü nə deyəsən? 5 dirhəmə borqabaq tumu aldım. Duzludur. Suna yanıram orada, deyəsən su satanlar var, gedək yaxın aşağılara. Water? Bəs var, water. Bir dənə kamera əl eləyək, kamera əl eləyək. Həbibi, olələ. Şəkil çəkdirəndə ehtiyatlı olun. Bizim prodüser pulu verir. Şimdi görün mənə nə qədər qiymət oxuyacaqlar. İsraf eləmə. Öz üçün. Ay, durma sıra nəqliydi, ay deməyin. Şundan yanırdım hemen. Deməli, bunlar qədimdən 1200 ilə yaxındır ki, burada işləyirlər, su satırlar. Amma məqsədləri tək su satmaq deyil, hətta da olsa əsas su satmaq deyil, şəkil çəkdirib cəmaatdan pul qopartmaqdır. Yəni, suyu heç kim içmir özlərindən başqa. Görə mənə nə qədər oxuyacaqlar. Thank you for your cap. Thank you, brother. Allah bazar versin. Allah bazar versin. Nə? Bu? 200 fi səbillə. 100? Fi səbillə, fi səbillə. Nə qədər? How much? Al bərək, al bərək. Gəl bərək, Allah bərəkət versin. Bilirəm, mənə pul verən mənəm. Fi səbillə. 20 li çıxsın, 20 li. Adını şümrək. 5 li, adam 10. Adama 10. 10, 10. No, 50, 50 brother, 50. 10, 50. 20. No. 10 for you, 10 for you. It's okay, 2 minutes. Bye bye. Good luck. Rüstəm, bu su satanları sənin qədər reklam edən olmamışdı. Sayəndə onları bütün izləyicilərimiz tanıdı. Amma insanlar da var ki, onların heç bir reklama ehtiyacı yoxdur. Onlar artıq məşhur adını öz zəhməti ilə qazanırlar. Mərakeş küçələrindən birindən keçərkən məhz həmin məşhurlardan birinin böyük fotosu ilə rastlaşdım. Sevindirici odur ki, o məşhur bizim həmyerimizdir. Deyirəm, adamın ürəyi dağa dönür. Uzaq Mərakeşdə dünyanın faktiki olaraq o biri başında həmyerimizin şəklini burada idman mağazasının üstündə görürük. Amma bu təəccüblü deyil, çünki Rafael Ağayev dünya karatesinin incisidir, qara brilliantdır. Sağ olsun, Baksen Roaming-i indi şəkili göndərəcəyim jurnalist dostlarıma qoy onu xəbər eləsinlər. Rüstəm, belə getsə sən bütün şəhəri dövr edəcəksən, amma bu dabbaxanaya hələ də gedib çıxa bilmirsən. Narahat olma, səbirli ol. Bu şəhər, bu da mən. Geç tez, o dəricilər məhəlləsini də tapacam. 15 minit, thank you, thank you. Bu deyə 15 dəqiqə dedi bu tərəfə. Taksi. Only taksi? Yes. Taksi. Bu deyə taksi ilə getməlisin, 2 dəqiqə 15 dəqiqə piyada. Only taksi, yes? Yes, because it's far, the heat. Where are you from? Smell strong. Really? Yeah. Okay, thank you. Only taksi? Yes. Okay, thank you guys. Bu da dedi taksi ilə getməlisən. Deyə görüm. Bəlkə polisdən. Why I'm asking you. I want to go to Bab Dabbal. Can I go? How can I go? Money. You want money? Ay, yox, mən taksiyə pul verməliyəm. Okay, thank you. Bu da pul istəyir. Mərakeşdə diqqətimi çəkən daha bir fakt isə polislərin sayı oldu. Həqiqətən burada hər küçədə bir polis var. Həm rəsmi, həm də sivil geyimdə olan polislərin bəziləri turizm polisidir. Yəni turistlər üzləşdikləri çətinliyi və problemi birbaşa onlara danışa bilərlər. Rüstəm, deyəsən həmin polislər sizinlə də yaxından tanış olmaq istəyirlər. Məncə sənədlərinizə baxıb daha sizi narahat etməzdər. Official. From the... Yes. Elə mən də sənin kimi fikirləşirdim. Əlimizdə sənədimiz var, Mərakeşin rəsmi qurumlarından çəkiliş icazəsi almışıq. Amma sən saydığını say, gör fələk nə sayır. Yeni Mərakeş polisi. Hər küçədə yeni bir tanışdıq və uzun çəkən sənəd baxışı. Yaxşı ki, bu sənədi də ərəb dilində yazdırmışıq. Xarici dildə olsaydı, bir də tərcüməçi axtaracaq idilər,
Bilmirəm daha ondan sonra bizim çəkişə vaxtımız qalacaq idi yoxsa yox. Siz də deyirsiniz ki, gəlmişik Mərakeşdə gəzirik. Hər addım başı polis saxlayır. Bəli. All government know about it. Hamımız Bazaur Əli Rəşad. Mənim adım Rüstəm. My name is Rüstəm. Copy. No problem. Bu polislər də başımızı elə qarışdırdı ki, dərişlərin yanına getmək əvəzinə gəlib çıxdıq papaqçıların yanına. Mərakeşdə həsirdən mallar məşhurdur. İndi birazdan sizə göstərəcəm necə düzəldirlər. Bunu kimsə bu Lətif özü üçün sifariş elətdir. Görürsünüz də yazılıb. Lətif. Həsir şləpa. Bu hələ balaca versiyasıdır. Gəlin baxın görək. Böyük versiyası da var. Bu orta versiyası. Hə, Rüstəm. Deyəsən burada hər başa uyğun papaq var. Əməli başlı texnika fikirləşib ləqəm oradan düşünmək. Siz bir... Bu güya papaqdır da, ev olmayanlar ev kimi də istifadə edə bilərlər. Eyvan açıldı səhər, axşam da bağlandı. İki igid lazımdır bu papağı götürsün. Thank you. Hello. Yorulmayasan, yorulmayasan. Ətrafda gördüyünüz hər şey ənənəçidir. Səbətlər var, çantalar var, kaktuslar var, papaq, şləpa, başmaq, belə başmaq, belə başmaq, hər cür. Hamısı həsirdəndir. Ağır əməkdir. This is traditional Moroccan handjob, yes? Yeah. And made. Yeah. This material is his name is Rafia from Madagascar. This is the palm. Do you have a many palm? Many. From Marrakesh. This is palm, Marrakesh. Yeah. You have many clients. Yeah. Everywhere. Yeah. The tourists they buy. Yeah. What? Tourists buy. This is a family business, no? Yeah, like family business. Like family business. Good business in Marrakesh. Əslində Marrakeşdə papaq altında çox mövzu yatır. Vaxt ilə müdafiə qalası rolunu oynayan bu divarlardakı kiçik dəliklər həmin günlərin xatirəsidir. Bir zamanlar möhtəşəm sayılan Əl-Badi sarayının girişindəyik. Deyirlər o möhtəşəmlikdən indi yalnız ad qalıb. Belə deyə yox, birlikdə sizinlə biləcəyik. Müdafiə qalasında olanlar bu dəliklərdən silahları tuşlayaraq düşmən saydıqları ordulara müqavimət göstərirdilər. Müharibələr və qarşı durmalar, silah və top mərmilərinə sinə gələn bu tarixi hasarlar indi sabitli rəmzi olan turnaların evinə çevrildi. Rüstəm, heç bilməzdim sənin şair, yazıcı tərəfində var. Cümlələri elə qoşursan ki, elə bir şeir deyirsən. Amma biz yaradıcılıq gecəsinə yığışmamışıq. İzləyicilərimizə bu şəhərin görməli yerləri və abidələri maraqlıdır. Hə, düzdür. Elə yerlərdə getmək lazımdır. Mən səni başa düşürəm. Amma buralarda ondan da maraqlı yerlər var. Ətrafa bax, elə hər şey canlı eksponatdır da. Mərakeşə gələn turistlərin xüsusilə cütlərin axışdığı Əl-Bahiyyə sarayındayıq. Bu sarayın qurulmasında məhəbbət və qısqanclıq tarixçəsi var. Birazdan biləcəksiniz ki, Mərakeşdə vaxtı ilə nə kişilər olub. Əgər internetdə oxuduğum məlumat səhv deyilsə, Bahiyyə sarayı Mərakeşdə turistlərin əsas ziyarət etdiyi yerlərin ilk beşliyindədir. Orta əsrlərə aid məşhur tikilidir. Deyilənə görə, vaxtı ilə Sidi Musa adlı qara dərili bir vəzir buranı öz həyat yoldaşı üçün tikdirib. Sən məhəbbətin qüdrətinə bir bax. Baxsan, faktın birini deyirsən, o birini demirsən. Niyə demirsən ki, həmin o vəzirin o sevimli arvadından başqa 3 arvada daha olub? Üstəli 24 nəfərdə cariyəsi. Buranın da tikilməyin səbəbi odur ki, arvadlar və cariyələr bir-birlərini görməsinlər. Ayrı-ayrı binalardır, ayrı-ayrı qapılardır. Gecə vəzir hansı sevimlisinin yanına gedərək, o birisinin xəbəri olmasın. Yəni, bu məhəbbətin qüdrəti deyil, bu qısqanclığın qüdrətidir. Sultan elə, nə bilim, ildə bir 3-5 gecə keçirilmiş hər otaqda, orta hesabla. Bu barədə danışmadım, çünki bu həmin vəzirin şəxsi ailə işidir. Hər halda tarix kitablarında elə bir fakt yoxdur ki, vəzirin xanımları vəziyyətlərindən narazılıq eləsinlər. Ay, mənim sənə sözüm yoxdur. Elə bu Mərakeş polislərinə də. Akşi, adam nə qədər sənət yoxlayar. Bir dəfə bəsdir də. Amma görünür, Mərakeş polisinin öz metodu var. Sən bir yandan məni yordun, bunlar da bir yandan. Addım baş saxladı, yenə getdi, apardılar yenə bizi. Mən hələ Dabbaxanaya getməliyəm. I want to go to Dabbaq. Stop the picture after and... Okay. Bağlandı eşkin qapısı üzümüzə. İğniyə-iğniyə gəlib çıxmışam nəhayət, Bab Dabbaqa. Püf, bu üfunətdə necə yaşayırlar. Yəni, siz təsəvvür eləyəməzsiniz. Foto.
Maraqlıdır ki, şəhər turistik sayılsa da, qonaqlara bəzi tarixi məkanları ziyarət eləmək icazəsi verilmir. Bəzilər isə ümumiyyətlə işləmir. Bağlandı eşkin qapısı üzümüzə. Şəkil çəkdirirsən pul, su içirsən pul, salam verirsən pul istəyir. Özüm oturmuşam indi kral sarayla üzbəyüz, bağlı qapılar, hündür divar arxasında. Polis dedi ki, çəkilişə icazə yoxdur. İçinə girmək olmaz, hətta yanında da təhqiq eləmək olmaz. Razı qaldın, xoşuna gəldi. Necə razı qala bilərəm? Axı qapılar sənin üzvə bağlı oldu. Ümid edək ki, buraların o məşhur dəri imalı yerində qapıları sənin üçün taybatay açarlar. Per taksi 20 minutes. 20 minutes. 20 dəqiqə taksi ilə yoldur, piyadada 1 saat yarım. 3 o'clock close today. 7 o'clock. Aha. 3 o'clock. Ha, okay. Ha, vaxtım az qalıb, tez gedim onda mən. Okay, thank you. It's very good. Mustafa, sağ ol. Bu səmimi insanlarla sağollaşıb nəhayət yol aldım dərixanaya. Amma qarşıma labirintə bənzər qəribə bir küçə çıxdı. Səndəmə bu küçənin sonunda məni sürpriz gözləyirmiş. Çox təəssüf ki, acı sürpriz. Apardı, apardı! Telefon səs getdi hamısı sənə, tut, telefon hamısı getdi. Heç bilmirəm nə deyim, nə danışım. Rüstəmin indi əminəm ki, keyfi yoxdur. Çünki o gözlənilmədən Mərakeşli oğruların hücumuna məruz qaldı. Əvvəl mən Rüstəmə az qala mübahisə etməyə hazır idim ki, bəs buralarda turist özünü tam təhlükəsiz hiss edə bilər. Amma indi fikrimdən daşındım. Aha, turizm polisinə hadisə ilə bağlı ifadə verən Rüstəm gəlir. Görə polis ona nə deyib, nə söz verib. Necə oldu Rüstəm? İtən əşyalarla bağlı bir ümid var? Heç də 3 saatdır qalmışam idarədə, ərizə yaz, arayış yaz. Axırda əlməmdənə bu qəm tütəyini verdilər, kağız. Ki, filan şeylər itib, güya bu pasportu əvəz eləməlidir. Heç ümidim yoxdur. Baş verən hadisə mənim kimi turist üçün ciddi baş ağrı olsa da, Mərakeş polisi üçün bu birinci, yox, 1001-ci hadisədir. Dediklərindən belə başa düşdüm ki, onlar artıq bu tip oğurluqlara vərdiş ediblər. Oğru və oğurlanan əşyalar isə bir qayda olaraq tapılmır. Düşdüyüm vəziyyətlə bağlı ölkəmizin Mərakeşdəki səfirliyini məlumatlandırdım. Pasportum oğurlandığına görə səfərin sonunda səfirliyə baş çəkməli olacağam. Bir turist üçün ən arzuolunmaz hadisə də məhz pasportun itməsi və ya oğurlanmasıdır. Amma həyat və veriliş davam edir. Ruhdan düşmək olmaz. Mərakeş polisinə güvənib işimizə fasilə verməmək qərarına gəldik və nəhayət dərilər səltənətinə yol aldıq. İyiniyə inə gəlib çıxmışam nəhayət Babdəbbağa. Dabbaqların yaşadığı və işlədiyi vəhşət. Məlli bir məhəllədir. Dabbaqlar məhəlləsi, evlər, uşaqları gördüm orada, ailələr. Sadəcə bu üfunətdə necə yaşayırlar, yəni, siz təsəvvür eləyəməzsiniz. Nəyi var? Burada getdikcə də əsas yerə yaxınlaşdıqca da iyi artır. Sizi də vurur bir tərəfdən. Quyular. Antisanitariya. Sadəcə dəhşət. Rüstəm, sənə də yarımaq olmur. Çəkilişə icazə veriblər, amma sən isə hələ də nədən sənə razısan? Əşi, sən orada oturmuşsan, sənə rahatdır danışmaq. Bir gəl buranın bir qoxusunu, iyini hiss elə, onda da deyərsən. Mən adətlərinə bir şey demirəm ki, deyirəm ki, sadəcə çox pis iyi gəlir və antisanitariyadır. Özü də icazəli veriblər, yox, almışıq. Yəni, burada çəkiliş eləmək istəyən adam mütləq buranın sahiblərinə pul ödəməlidir. Nə az, nə çox, 600 manat. Hələ bu arasıdır, 1000 manat istəyirdilər. Özün yaxşı, ölkən yaxşı deyə-deyə qiyməti aşağı sala bildik. Deməli, Hişam bizim həm tərcüməçimizdir, həm qidimizdir. Buradakı bütün prosesi bizə izah edəcək, qoxudan yıxılıb ölməsək. Bu nanə də yer gəlmişkən verirlər ki, biraz iyin qarşısını alsın. Gələk, nanəni az qala yiyəsən ki, bu iyi geçsin.
So this is the man they worship. Bu işçinin işi məhz dəriləri suda yumaqdır. İki gün dəri tam təmizlənməsi üçün burada suda yuyulur. Dəriləri burada saxlayırıq. Əgər tam təmizlənməyibsə, onları bir neçə dəfə yuyuruq. That we keep it here. When skin they start. Əgər dəri suyun üzərinə qalxırsa, deməli o hazırdır. Amma bu havanın hərarətindən asılıdır. Əgər hava isti olursa, proses daha tez olur. Soyuq olanda bir qədər uzanır. Bizim üçün 16-17 dərəcə artıq soyuq deməkdir. Amma dərəcə 23-ə çatanda, bax, bu artıq normal olur. Bu zaman problem olmur. Bu dərinin əl üsulu ilə hazırlanmasıdır. Amma Mərakeşdə fabrik üsulu ilə hazırlanan dəri də tapmaq olar. Dostumuzdan soruş, hansıda habahadır? Yaxşı, sualdan indi verəcəm. This is a hand job. Yes. Hand job. But there is also the fabric industrial. Yes, it's outside of cities. Yeah, this is any difference between the prices? Is more expensive or the fabric? No, that is expensive. Əlbəttə, buradan alınan məhsullar bahalı olur. Axı, buna çox vaxt və insan əməyi sərf olunur. Burada işləyən ailələrdir. Biz dəriləri alırıq, onlar emal edirlər. Satış zamanı hamı normal qazanır. İstər qoyun, istər inəyi və ya istərsə də dəvə dərisi olsun. Hər birinin minimum 6 hissə dərisi emal olunur və hər parça təxminən 200-220 dirhəmə satılır. Satış 30-35 günə baş tutur. Sonda yığılan məbləğ normal bir vəsaitə çevrilir. 35 günə nə qədər çox satsan, bir də qədər çox qazanırsan. Suala cavab aldın. Sözün düzü bələdçi yaxşı izah etməyə çalışsa da, mənim üçün tam anlaşılmayan məqamlar da qaldı. Bununla belə əminəm ki, onlar işçiləri ilə halallaşırlar. Hardan baxsan müsəlman ölkəsidir axı. İşin sonunda narazı qalan olmamalıdır. Yaxşı, bunu başa düşdük. Bəs işçilər belə isti havada işləyirsə, ən azından günorta vaxtı onlara istirahət verilməlidir. Yeni dostundan bunu da soruş, zəhmət deyirsə. Sən yaman demokrat adamsan, deyən görə soruşacağım. The question is that it's very hot. All year. The people, they have a break. Yes. They have a break. They stop time. Now we go to pray. Yeah. İşçilərə ibadət etməyə, nahar etməyə vaxt verilir və əksər hallarda şərait yaradılır ki, axşam saat 6 və ya 7-dən sonra işə gəlsinlər. O zaman günəş batır. Səhər saat 5-də və ya 6-da gələnlər isə səhər saat 9-a dək işlərini bitirib gedirlər. Sonra bir daha axşam gəlirlər. Əslində bizdə günortalar digər işlərə fasilə verilir. Yalnız dəri rəyləmə işi olur. The last stage, brown color. Ən maraqlı yerə gedirik, rəylənməsi məsələsi. Dostumuz deyir ki, rəyləmə işi gördüyümüz dəri emalı prosesinin ən vacib məqamıdır. Ənənəvi dəri məhsulu rəngi olan bu boyanı almaq isə Mərakeşliləri bir qədər baha başa gəlir. Onlar orijinal məhsul üçün keyfiyyətli rəngi Braziliyadan alırlar. Çünki həmin rəngin əldə olunduğu ağac məhz orada bitir. Ona görə də təmiz dəri rəyli məhsullar daha baha satılır. Əgər biznesə biz girişsək səndən birgə, bir dərinin alışından, burada istifadə olunmasından, ki, işi də özümüz görməliyik, böyük hallar. Maksimum biz bir dəridən 4 euro, yəni bizim pulundan 7-8 manat pul qazanacaq. İndi baxın, görün insanlar, bax, həmin o, bir dərdən 4 manat, 8 manat qazanmaq üçün işləyirlər. Düz eləsə olur ki, 100 satır, 150 satır, amma biraz gələk bəxt də gətirsin. Püf! Sadəcə burada doğulmaq lazımdır bu şeyə öyrəşmək üçün. Adi insanın açığı öyrəşməyi biraz psixoloji cəhətdən çətindir. Hətta nanəm belə əzildi və yoruldu bu iyidən. İnşallah ürəyim ağzıma gəldi. Gedək də buradan. Görürsən də Rüstəm, sənin çantanın oğurlandığı təhlükəli labirint kimi küçələr də var. Bax, belə müasirləri də. Razıyam səndən nəhayət ilk dəfə. Bu, bayaqçı dabaxanadan sonra bura əməlli başlı başqa dünyadır. Amma yenə iyi qalab burnumda. Köhnə Mərakeşlilər deyir ki, bu meydan əvvəllər daha maraqlı olub.
Quran biliclərindən tutmuş, müalicəvi təbii dərman satan bərbərlərə qədər, alov udanlardan tutmuş, hündür ip üstündə gəzən janglorlara qədər buranın daimi sakinləri var imiş. Görənlər deyir, sanki bir neçə əsr əvvələ köçürdün. Özünü min bir gecə nağlındakı kimi hissedirdin. İndi necə, sən eyni təəssüratı hiss eləyə bilirsən? Əşi, dəyişən bir şey yoxdur. Əvvəllər də burada iğne atsa yerə düşməzmiş, indi də elədir. Elə bil qarışqa yuvasıdır. Zalim uşağı, hava ki biraz sərinlədi, axşam düşdü, burada adam əlindən tərpənmək olmur. Adam nədir, ilan, qurbağa, nə desən taparsan. Salam əleykum, həmişə arzum olub bu tütəklə ilan çıxardanlar. Foto. Rüstəm, nə düşünürsən? Səndən ilan ofsunçusu olar? Qətiyyən. Abi zarafat deyil, ilandır. Düz gözümün içinə baxır. O da dilini çıxartdı mənə, göstərdi ki, sanca bilərəm. Mənim qəpimə razılaşmadı axı bu. Kağız pul istəyir. Deyək ki, azdır. $7,000 pul var ya burada. İlan ofsunçuları mərasim bitəndən sonra özləri sanki ilan kimi adamın boynuna qıvrılıb, göstərdikləri tamaşaya görə pul istəyirlər. Bir adamın ki, dostu ilandı, gərək dediklərinə razılaşır. Olsun Rüstəm. Yaman yorğun görsənirsən. Xeyli gəzmişəm, hava istidir. O getdiyim məlum yer, azdır, hamısı özünü göstərir də. Yemək yeyəndən sonra gücüm olacaq, yorğunluğum da gedəcək. İstəyirsən? Rüstəmin başı yeməyə qarışıb. Qoy mən deyim. Rüstəmin indi yediyi Mərakeşlilərin milli tajin adlanan yeməyidir. Adətən içində qoyun əti, kartof, kök, pomidor olur. Qiyməti də o qədər baha deyil. Bizim pulla 6 manat. Özü də bu yeməkləri məxsusi saxsı qablarda hazırlayırlar və saxlayırlar. Cema Elfina meydanında hər axşam qurulan səyyar restoranların hər birində siz bu yeməyi dada bilərsiniz. Doğma batırmaq üsulu. Çörəyi batırırsan yağa, yanında kartof. Və bizim bozartmanın tamını verir. Kəmərimin altını bərkidib getdim istirahət eləməyə. Mərakeş şəhərindəki qəribə və maraqlı hadisələrlə bol iki günlük səfərim başa çatdı. Növbəti gün okeanda üzməyə eşqi ilə Mərakeşin digər turistik liman şəhəri Kasablankaya yola düşdüm. Kasablanka haqqında xeyli musiqi yazılıb və Hollywoodda filmlər çəkilib. Oranın turistlər üçün əsl cənnət olduğundan bəhs edilir. Lakin Rüstəmin Mərakeş şəhərində başına gələnlərdən sonra mən yeni şəhəri tərifləməyə tələsmirəm. Rüstəm indi deyəsən Kasablankanı bütün dünyaya məşhur edən məkandadır. Əksər İslam ölkələrində gözəl məscidlər var, amma Kasablankadakı bu məscidin tayı bərabəri yoxdur. Dünyanın ən hündür minarəsi, arxasında da Atlantik okean. O qədər maraqlı şeylər var ki, gəlin gedək, bir yerdə baxaq və öyrənək. Amma burada insanlar qayalığın üstündə çimir. Çox təhlükəlidir. Bu yerlərdə ancaq mikrofonsuz, balaca kamera ilə çəkiş eləmək olar. İnanılmaz dərəcədə maraq təmiz, inanılmaz dərəcədə səliqə təmiz. Привет. А, что вы пена была? Deməli, çayı elə süzürlər ki, mütləq üstündə köpüyü olmalı. Rüstəm, internetdə belə bir qeyd yazılıb ki, qeyri-müsəlmanlara bu məscidə giriş qadağandır. Deyilənlərə görə, bu qadağanı elə Mərakeşli ərəblər qoyub. Yox, bilsən, bu məsələ ilə bağlı bir çox versiyalar var, amma mənə ən inandırıcı gələn o oldu ki, fransızlar protektorat vaxtında belə bir qayda qoyublar ki, qeyri-müsəlmanlar məscidə girə bilməsin. Səbəbi də başa düşürsən, birdən İslamın təsiri altına düşüb müsəlmanlaşarlar.
Yəni mən buna daha çox inanmağa meylliyəm. Səni bilmirəm. Kiversisə minarə dörd bucaqlı formasındadır, dairəvi deyil. Bunun əsas səbəbi odur ki, Mərakeş heç vaxt tam olaraq Osmanlı İmperiyasının tərkibində olmayıb. Osmanlı İmperiyasında olan ölkələrdə minarələr yumrudur. Amma bu məscidin özəlliyi odur ki, bunun üstü açılır. İsti olanda üstünü açırlar ki, dua eləyənlər, namazlananlar daha rahat nəfəs alsınlar. 20 min insanı birdən-birə qəbul edə bilir. Bu meydan isə 80 min insanı bayram günlərində qəbul edir. Təsəvvür edirsinizmi? 100 min insan ibadət eləmək üçün bax bu məscidə gəlir. Bəli, məscid həqiqətən də deyildiyi kimi böyük və əzəmətlidir. Kasablankanın məscidi ilə yanaşı çimərliyi də məşhurluqda geri qalmır. Hətta bu çimərliyi Braziliya çimərlikləri ilə müqayisə edir, Afrikanın Copacabana-sı adlandırırlar. Açığı mən də sənə kimi fikirləşirdim. Mərakeş deyəndə ağlım ancaq gəlirdi o qızıl qum, sahil, günəş. Amma burada insanlar qayalığın üstündəsiniz. Çox təhlükəlidir. Mən də gedəcəm dənizə, amma daha belə qayalığa yox, əsl qum olan çimərliyə. Casablanca Afrikanın ən Avropa meyilli şəhəridir. Küçələrdən, bəzi küçələrdən keçəndə buna hə demək istəyirsən, bəziləri görəndə yox demək istəyirsən. Amma ardası ortada. Bir misal var, deyirlər ki, dəvənin bu boynu niyə əyridir? Cavabını bilirsən sən? Əlbəttə bilirəm. Deyir mənim haram düzdür ki. Amma dəvə əyri-üyri olsa da dözümlüdür. Tikan otlamağı da bacarır. Uzun müddət susuz qala bilir. Başqa sözlə, övladda nəvə, Afrikada dəvə. Amma nədənsə Mərakeşdə gözümüzə hələ də dəvə dəyməyib. Görünür bu istidə onlar da dəniz qırağında istirahət edir. Mərakeşdəki papaqdan. Sarı, yaşıl göy. Sən bin dirhəm, bin dirhəm deyir. Kibes burada Mərakeşdən fərqli olaraq hər şeyə əl vura bilərsən, toxuna bilərsən, salamlaşa bilərsən, pul istəyən yox. Gözü könlü toxdur Kasablankalıların. Yerli sakinlərin könlü tox ola bilər. Gələn qonağın isə adətən qarnı ac olur və o milli yeməklərdən dadmağa can atır. Əmin olun, Kasablankada ac qalmazsınız. Görər istəmin menüsunda bu dəfə nə var? Ağzınızın suyu axdı. Şükran, şükran, thank you. Yaxşı pul, bir dənə əncələ görə pul istəməli. Burada da şirniyyat hazırlayırlar. Şirniyyatdan ümid edirəm yeməyə qoyarlar, olmasa. Bunda paxlava yox şey. May I test one? Deyəm görürüm onu. Belə. Привет, Россия. Ну, скажи. Нет. Поскольку я там был, мадам. Şey. Bir əzməsi var içində, dadlı da. Belə qurban. Mən bir can dərmanı var ya. Bu zeytundur. 1 kilosu 4 manata düşür. Rüstəm, bura fransızlar tərəfindən tikilən Kasablankanın ən maraqlı küçələrindən biridir. Adı da Hablusdur. Alış-veriş üçün ürəyin nə istəyirsə, burada var. Yaxşı məlumatlarım var, ha. İnternetdə yaxşı qurdalanmışsan. Amma mənim səndən bir üstünlüyüm var. Mən buradakı məsələləri həm gözümdən görürəm, həm əlimlə toxunuram, həm belə iynəyə bilirəm, həm də görməyəndə bir dənəsini götürüb yiyə bilirəm. Tərifləyirsə buraların küçələrini. Amma özün də yaxşı bilirsən ki, hər bir küçənin qaranlıq bir dalanı, oranın da öz sakinləri var. Və o sakinlər heç də həmişə gözlənilməyən qonağa münasibətdə mehriban olmurlar. Səsin keyfiyyətinə görə özür istəyirik, amma bu yerlərdə ancaq mikrofonsuz, balaca kamera ilə çəkiş eləmək olar. Vacib şərt, qadınların üzünü çəkmək olmaz.
Başqa bir diqqət çəkən məqam istədiyim ki, Mərakeşdən fərqli olaraq burada insanlar biraz daha qapalılar. Bəlkə böyük şəhərdir deyə belədir. Bəlkə turist Mərakeşlə müqayisədə daha azdır deyə belədir, amma fakt faktlığında qalır. İnanılmaz dərəcədə təmiz, inanılmaz dərəcədə səliqəsiz. Rüstəm, hər bir ölkənin qaranlıq tərəfi də var, işıqlı tərəfi də. Sən heç bilirsən, Əl Karavin adlı dünyanın ən qədim universiteti 859-cu ildə məhz Mərakeşdə açılıb. Buranın göz oxşayan göy məhəlləsi, yumşaq səhrası bütün dünyaya məşhurdur. Böyük İskəndər, Qladiator, Agent 007 və Azərbaycanda da xeyli izləyicisi olan klon serialı da Hollywood rejissorlarının sevimli məkanı sayılan Mərakeşdə çəkilib. Bəzən mənə elə gəlir ki, biz iki fərqli ölkə haqqında danışırıq. Əşi, biz elə eyni şəhər haqqında danışırıq. Sadəcə bir var kitabda, internetdə yazılan, bir də var real həyat. Bax, sən deyirsən ki, ilk universitet burada yaranıb. Amma nə hikmətlisə, indi Mərakeş gənclərinin 30%-dən çoxu heç öz adını da yaza bilmir. Elə başa düşmə ki, mən şəhərə yalnız öz qara eynəyimdən baxıb hər şeyi qara görürəm. Yox, şəffaf gördüyü məqamlar da var. Gedək sənə göstərim. Burada bir dostla tanış olduq. Adı Əbdüldü, Moskvada yaşayıb. İndi Kasablanka'dadır. Əsl Mərakeşdə evi necə olur, bizə göstərəcək. Özü çağırıb, özü desək, evdə yoxdur. Привет. Привет. Это как дела? Нормально, как у вас? Хорошо все. Заходите. Хорошо. Обувь снимать? Не надо, не надо, да. Заходите. Милая у вас квартира. Обычная. А у вас одежда очень интересная. Да, это называется желеба, это традиционная. А вы повседневно одеваете? В основном одеваете ее только на праздники. А, я при... Или в пятницу, когда молитва идет. Я приехал сегодня, у вас праздник. Пожалуйста. Цех маралыжды. Тоштарефт Иван. Отлично вы говорите по-русски, да? В Москве уже. Ну, да. В Москве уже 25 лет я учился там, у меня жена, две дочери. Русские, да? Да, совершенно верно. Русская, да? Да, совершенно верно. А где ваш русский? Они в Москве. Рустем, yeni rus dilli ərəb dostuna məndən də salam de. Fürsət bu fürsətdir. Mərakeşlilərin maraqlı adətləri var. Onları Əbdüldən soruşa bilərsən? Вкусно пахнет. Салам алейкум. Салам. Ты ваша мама? Да, моя мама. Да, салам алейкум. Вы не говорите по-русски, нет? Нет. Вы не научили? Я только может пока обрыжу. Ну что у вас? Только в России я могу обрыжу. Вот ваша комната. Ну, маленькая комната моя. Где я отдыхаю? А сколько квадрат это? Здесь вообще 62 метра, вообще в квартире. Я купил ее давно, где-то 10 лет. На меня говорите, да. 60 тысяч евро. 60 тысяч евро? Вот это да. Потому что она находится в местах хороших. Это хорошие места, считаете? Конечно, да? Есть вообще районы очень такие. Ну, у вас квартиры дорогие, значит, да? Квартира, смотрите, какой район. Ну, если 62 квадрата за квадратный метр за 1000 получается. Это почти 900 да. евро. Да, почти 900 метр. 1000 евро. Ну, в принципе, у нас то же самое, в хороших местах, да. Здесь можно эта квартира сдавать за 350 спокойно в месяц. Евро? Да, в месяц. А-а-а. А вот чай, да? Да, чай марокканский. Сейчас буду, вот мама принесла. Сейчас буду показывать, как вам делать. Шукран, спасибо большое. Шукран. Чтобы пена была. А, чтобы пена была. Деməli, çayı elə süzürlər ki, mütləq üstündə köpüyü olmalıdır. У нас чай пьют в жару. Он даёт прохладность организму. Mütləq götürün içinə. İçməmək hörmətsizlikdir. Mərakeş ailəsində mütləq çay təklif edilərsə içmək lazımdır. Çox bəkdən vuran nanə qoxusu var. Və çox da şirindir. Sanki nanəli şirin çay içirsən. Çayınız həmişə şirin olsun. Deyəsən, söhbətin də elə şirin yerindəsiz. Rüstəm, dostumuzla səmimi söhbət etməyin vaxtıdır. Soruş görə, Mərakeşdə yaşamaq necədir? Как вы зарабатываете на жизнь? Хватает ли на жизнь? В Марокко... Вообще, какие зарплаты средние? Сами Марокко зарплата – это 300 евро. 300 евро. Если поедете все, покупайте на рынке, все свежее, все это пройдет 150 евро хватает на месяц. У меня Денисов в Москве по российским законам. У вас есть такой паспорт, и российский, и... Гражданин России, да. Вы гражданин России. Ну, а вы здесь можете пожениться еще раз?
Конечно, можно. Да? А что жена скажет? А? А жена что скажет? Не знает. Они не узнают, правда. Рüstəm, sən artıq sarı simlərə toxunursan. İkinci, üçüncü ailə, evlilik, boşanma. Ümid edək ki, Əbdülün bu açıqlamalarını onun Moskvada yaşayan həyat yoldaşı görməyəcək. Əks halda dostumuz Əbdülün necə deyərlər, başı yaman ağrıya bilər. Narahat olma, vəziyyət nəzarətdədir. Əbdül özü də ehtiyatlı olandı. Pir verdimsə suallara çox diplomatik cavab verdi. Təki sən deyən kimi olsun. Bilirsən də, mən xüsusilə ailə məsələlərində sülhün tərəfdarıyam. Sülh demişkən, Mərakeşdə artıq uzun illərdir xalqın təxminən yarısını təşkil edən ərəblər və bir o qədər sayda olan bərbərlər birlikdə sülh şəraitində yaşayır. Bəlkə bu mövzuda sual verəsən. Abu İslam Arab ili berber. Minha mama berberka, papa Arab. Mama berberka, papa Arab. Rüstəm, maraqlı bir detal. Bərbər tayfaları üçün indi təqvim 2967-ci ili göstərir. Baxmayaraq ki, ölkə rəsmi olaraq bütün planetin qəbul etdiyi təqvimlə yaşayır. Ну что интересно, вот, например, вы сами здесь, сейчас мы из-за того, что мы гости, мы обувь не сняли, или вы сами снимаете обувь, когда заходите домой? Если ковры, мы сейчас, я видел ковры, вот он, вот который в углу. Да, вы сами стелите, да. Ковры, когда ставить ковры, да. Когда ставить. А когда нет, мы можем, как и в Европе. Совершенно верно. Bizim köhnə Sovet mətbəxlərini oxşayır, görürsünüz, bax, belə açıq qablar. Divar şkafı, qaz. Sadə Mərakeşli ailəsi. Bu çox maraqlıdır. Bizim aşqara yoxşuyur. Məsələn, когда вот плов накрывает вот этим мясо, чем с Bismillah rahman rahim. Да. Я не до конца не очень так, как бы, знаете, не по вкусу. Не понял, почему у вас там яйцо, но все остальное очень вкусно. И как мясо кушать? Рукой? Кушать вот так руками. А мясо? Кушать, мясо же рукой. Кусок большой. Вот. Потому что он мягкий, он тает во рту. А можно ложкой? Да, конечно. Тортом дарите. Yə gəlmişəm, xəbərin olsun, ətdən də imtihan eləmək olmaz. Bax, bunu bilirəm. Üstəlik, sol əllə yemək düzgün hesab edilmir. Çünki yerlilər sol əli təmiz saymırlar. Yeməyi ancaq sağ əllə yemək lazımdır. İşarət barmağınla daha çox istifadə etmək şərti ilə. İndiki halda sən tam qayda qanunla yiyirsən, Rüstəm. Mən problem əl silmək məsələsidir. Onu necə səhəll eləyəlim. Bax, sizin roamingin hesabına indi Abdül və onun anası ilə şəkil çəkdirəcəm, göndərəcəm evdəkilərə. Gülürük, smile, lubayımsa. Super. Kamera tak. Rüstəm, deyəsən gəldik çatdıq sonu. Az qala yaddan çıxarmışdım. Pasport üçün səfirliyimizə getməlisən. Yolun açıq olsun. Qatar pəncərəsinin o payında maraqlı təbiət, dağ və meşələr. Amma nədənsə mənim əhvalım düzəlmir. Mərakeşə gələndə planlarımızı alt-üst eləyən hadisəni nə mən, nə də çəkiliş qrupumuzun üzvləri ehtimal eləyə bilməzdi. Nə yaxşı ki, bizim bu ölkədə səfirliyimiz var. Onlar olmasaydı, uğurlanmış pasportun əvəzinə harada səndən alacaqdı? Bakıya necə qayıdacaqdı? Hər halda bu da qismətiymiş. Necə deyərlər, başına gələn başmaqçı olar. Sənədlərindən bərk-bərk yapış, amanın günüdür. Bu dəfə uğurlasalar, sən elə bir müddət elə buralarda, Mərakeşdə, okeanın sahilində qalmalı olacaqsan. Gəlib çatdığım Mərakeş səfərimizin lap axırına, üfüqün o tərəfi Avropadır. Təxminən o hissələrdə isə bizim doğma Bakımız yerləşir. Getdiyi vətənimizə...